Salam əziz tamaşaçılar, mən Aran Nəcəfli sizə 12 olan baş xəbərləri bildirəcəm. Əvvəlcə qısa xəbərlərə baxaq. Bəli, Bakının Müşruqabad qəsəbəsində canavar tapılmışdır. Yasamalda zəncirvari qəza baş vermişdir. Şok, şok, şok! Bəli, Bakının Müşruqabad qəsəbəsində canavar tapılmışdır. Ona görə də biz müxbirimiz olan Atəkin Alxasızla telefon bağlantısı yaradaq. Sağ anar, doğrudan da biz bu xəbəri eşidəndə şoka düşdük. Ona görə də canavarı görənlərə müraciət etdik. Biz kəndin axsaqqalı olan Elşad kişiyə müraciət edirik. Bəli, Elşad bəy, siz bu canavar haqqında nə deyə bilərsiniz? Hə, mən zibili atmağa gedim. Bir də gördüm ki, qonşumuz doktor var ki, o məni çağırdı. Evə gedim. Dedi ki, Elşad, buralarda canavar olur. Mən də dedim ki, qaraydı. Sonra onun qızı dedi ki, yox, bilmədim, hava qaraydı, ona görə bilmədim. Onun oğlu da dedi ki, hə, qaraydı. Sonra mən də dedim ki, bizim bu aşağıda qonşumuz ki var, onun iti qaradır. Yəqin o olar. Hə, mən də sonra çıxıb getdim. Bəli, doğrudan da bu canavar xəbəri çox şok xəbərdir. İndi keçəcəm növbəti xəbərdə. Bakının yasama rayonunda zəncirvari qəza baş vermişdi. Düz 13 inək arasında zəncirvari qəza baş vermişdi. Ona görə də biz telefon bağlantısı yaradaq təzdiqlə. Bəli, ana, hamının eşitdiyi kimi yasama rayonunda düz 13 inəyin toqquşması baş vermişdi. Onları bir nömrəli xəstəxanaya aparmışdılar. Ona görə də biz oradakı həkimlərdən məlumat alacağıq. Hər gün qurban, inəkləri bizim xəstəxanaya gətirdilər. İnəklərin 7-sin vəziyyəti sabit, 6-sın vəziyyəti isə hələ də ağır olaraq qalır. Nə məlumat olsa özüm belə gətirdilər, normal olur. Bəli, anar, bu xəbər doğrudan da bütün fermanı sarsıtdı. Bu xəbər haqqında bu qədər. Bəli, fermadakilərə, təbii inəkləri isə şəfa diləyirəm.